Salam, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Hər kəsdən xahişim ilk öncə video like atmağı unutmayın. İndi isə keçək çox ləzzətli bir yemək olan, yaz mövsünün nübarı olan heyvə yarpağından dolmaya. İlk öncə yarpaqlarımızı yumuşuq, daha sonra qaynadırıq. Gördüyünüz gibi yaşıl suyu çıxanda artıq yarpaqlar hazırdır. İçliyi ənəvi qaydada hazırlayırıq. 400 qram mal əti, 150 qram quyruq, 1 dəstə kişniş, 1 dəstə nanə, yağ və 2 baş soğanı, 3 xörək qaşığı düyünü əlavə edib yaxşı qarışdırırıq. Daha sonra yarpaqlara bükürük. Gördüyünüz kimi yarpaqlar çox xırdadır. Bunu bükmək həqiqətən vaxt sərf eləyir, eyni zamanda səbir tələb eləyir. Ancaq bu dadı heç bir mövsümdə ala bilmərik. Ona görə çalışdığımız qədər bu mövsümdə bu zamanlar bunu etməyə çalışırıq. Gördüyünüz kimi yarpaqlarımıza bükdükdən sonra hər birin bükürük. Yarpaqların hamısı eyni ölçüdə olduğu üçün hər biri dolmaların eyni görsənir. Qeyd edim ki, tərək yarpağından fərqli olaraq heyvə yarpağının qıraqları bükülür. Büküb qurtardıqdan sonra üzərinə 2 stəkan su döküb 1 saat müddətində van xodda bişiririk. Həqiqətən çox ləzzətli olur, çox dadlı olur. Bəli, bəzi insanlar sevməyə bilər heyvə yarpağını, amma bizim evin vazgeçilməzlərindəndir. Siz də hazırlayın, əminəm ki, çox bəyənəcəksiniz. Qeyd edim ki, üzüm yarpağı mədəsində və ödündə problemi olan insanlar üçün çox ziyandır. Çünki üzüm yarpağı həzmə çox gec gedir, ancaq heyvə yarpağı tam əksidir. Bu cürə izlədiyiniz üçün təşəkkür edirəm.